Dəyərli izləyicilərimiz, gördüyünüz kimi Xırdalan şəhəri Heydərliyev prospektinin kənarında sizlərə kupçalı 3 otaq, tam təmirli, ipoteka yararlı mənzil çəkib təqdim edəcəm. Mənzilimiz Xırdalan şəhərində parkın kənarında yerləşir. İndi isə keçək mənzilin daxilində tanış olaq. İpoteka yararlı kupçalı mənzil tapmışam sizlərə. Ümumi sahəsi 96 kvadratdan ibarət olan bu mənzilimiz Xırdalan şəhərində prospekt yolunun kənarında yerləşir. Gəlin yerinə baxın, özünüz qiymət verin. Evin giriş hissəsini göstərdim. Sizə belə bir qəşəng güzgüdə yığılıb bura 96 kvadrat 3 otaq sənəd kupça ipoteka yararlı. Dəhlizidir, geniş bir dənə dəhlizi var. Burada evin uşaq yataq otağıdır. Gördüyünüz kimi geniş, səliqəli. Uşaq yataq otağına belə bir fortika düşür. Burada hamam və ayaqyolçudur. Buyurun baxın. Sənədi kupça olan bu mənzilimiz orta mərtəbə, orta blok küncə düşən mənzil deyil. Burada da yerləşir evin yataq otağı, yataq otağının özünün müstəqil bir pəncərəsi, 2 otaqdan 3 otağa perizilka bir mənzildir. Lüstrü, pərdəsi hamısı hazırdır. Burada da yerləşir gördüyünüz kimi evin balkonu. Qarşıda gördüyünüz isə prospekt yoludur. Yaxınlaşdır, göstər. Bax, prospekt yolunun düz kənarında. Xırdalan şəhəri Heydərliyev parkının yanı, tam mərkəz. Gəl. İndi isə keçsək, evin bir dənə qəşəng, maraqlı qonaq otağı var. Gəl görəsən. Bax, geniş səliqəli ev axtarırsansa, bu həmən evdir. TV stenti yığılıb, belə bir əla bir dənə lüstrdə bağlanıb, həqiqətən xoşa gələn bir şeydir. Bir dənə də burada böyük ölçülərə malik evin mətbəx hissəsi var. Geniş mətbəxdir, yerləşisi döşəmədir. Mətbəxdən də yenə görsənən Xırdalan şəhəri prospekt yolunun kənarıdır. Sənəd kupça 96 kvadrat 141 min manata deyilən qiymətdir. Gəlirsən, yerində baxırsan, ev sahibi ilə təbii ki biz razılaşırıq. Sağ olun, salamat qalın.